Azərbaycan Dövlət Akademik Musiqili Teatrının tamaşaçılarına əyləncə dolu yay sürprizi. Milyonların sevimlisi. Xalq artisti Afaq Bəşir qızı toya bir gün qalmış komediyası ilə yenidən səhnədə. 19 iyul saat 19:00-da. Biletləri şəhərin bütün mərkəzləşdirilmiş kassalarından, asan xidmət mərkəzlərindən, eləcə də iTicket az saytından əldə edə bilərsiniz. Kollektiv sifarişlər qəbul olunur. Əlaqə telefonu 012-598-49-17.